Ada Universitetinin 4-cü kurs tələbəsi Sərxan Həsənov vəfat edib. Qaynar Info xəbər verir ki, onun gecə saatlarında dəm qazından boğularaq dünyasını dəyişdiyi bildirilib. Qeyd edək ki, Sərxan Həsənov 2020-ci ildə qəbul imtihanlarında 696 bal toplayaraq 3-cü qrup üzrə ölkə birincisi olub. Prezident təqaüdçüsü Ada Universitetinin Hüquq Fakültəsinin 4-cü kurs tələbəsi idi.